Lənkəranda nəqliyyat vasitələrinin idarə olunması üçün sürücülü vəsiqəsi alan qadınların sayı ildən ilə artır. Belə ki, rayonda keçən ilə nisbətən bu ilin 9 ayında qadın sürücülərin sayı 10 nəfərə çatıb. Onların iştirakı ilə baş verən qəzalar isə demək olar ki, yoxdur. Mütəxəssislər bunu qadınların maşınları daha ehtiyatla idarə etməsi ilə əlaqələndirir. Ümumilikdə isə Lənkəranda bu ilin 9 ayında baş verən yol qəzalarının sayı da azalıb. 2014-cü ilin 9 ay ərzində rayon ərazisində 20 yol nəqliyyat hadisəsi baş vermişdir. Keçən ilə müqayisədə 2 hadisə azalmış. Keçən ilə müvafiq dövrdə 22 hadisə baş vermişdir. Yol nəqliyyat hadisələri zamanı ölənlərin sayı keçən ilə nisbətən və yaralanan sayı azalmışdır. Emil Vəliyev qarşıdakı aylarda problemlərin baş verməməsi üçün sürücülərə bir sıra tövsiyələrini də çatdırdı. Payız qış mövsümündə, əsasən də qış mövsümündə nəqliyyat vasitələrini idarə edən sürücülərə məsləhət görür ki, nəqliyyat vasitələrinin şinlərini qış şinləri ilə əvəz etsinlər və qış şinlərinin olmadığı da adi şinlərə zəncir vurmaqla məsləhət görülür. Hazırda Lənkəranda təxminən 15 minə yaxın nəqliyyat vasitəsi qeydiyyatdadır ki, onlardan 941-i dövlət müəssisələrinə məxsusdur. Səda Kərimli, Hicran Şükürov, Lənkəran.